Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Rusiya-Ukrayna sərhədlərinə daha 7000 nəfərlik qüvvə cəmləşdirib. Bu barədə ABŞ administrasiyasındakı mənbə Amerikanın ABC News kanalına məlumat verib. O deyib ki, hərbiçilərin bir hissəsi dünən fevralın 16-sında gətirilib. Böyük Britaniya kəşfiyyatının verdiyi məlumata görə isə Rusiyanın dərinliklərindən Ukrayna sərhədlərinə əlavə zirehli texnika kolonları, döyüş vertolyotları və səhra hospitalları daşınıb. Böyük Britaniya kəşfiyyatının rəhbəri Jim Hockenhall deyib ki, Rusiyanın qoşunlarını Ukrayna sərhədindən geri çəkməsinə dair sübutlar yoxdur. Rusiyanın hazırda kifayət qədər hərbi gücü var ki, Ukraynaya müdaxiləni həyata keçirsin. Ukraynalı jurnalist Yuri Butsov da sərhəd boyunda canlanmanın olduğunu yazıb. O deyib ki, qoşunların geri çəkilməsi müşahidə olunmur. Əksinə, Ukrayna sərhədlərinin Belavasitə yaxınlığında 56 batalyon taktiki qruplaşması var. 13 batalyon isə sərhədin 400 kilometrinə qədər məsafədə yerləşdirilib. Jurnalist onların ehtiyat qüvvə olduğunu deyib. Əgər zərurət yaranarsa, bir neçə günə sərhədə gətiriləcək. Əsas cəmləşmə isə şimal sərhədlərində müşahidə olunur. 14 batalyon taktiki qruplaşması Voronej vilayətinin Valyuk rayonunda cəmləşib. Jurnalistin məlumatına görə, buradan Lugansk vilayəti istiqamətində hücum gözlənilir. Xarkov istiqamətində 4 batalyon taktiki qruplaşması var. Kiyev istiqamətində isə 9 batalyon taktiki qruplaşması cəmləşdirilib. Bu arada RİA Novosti'nin verdiği məlumata görə bugün səhər saatlarında Ukrayna Silahlı Qüvvələri Lugansk və Donetsk ərazisinə ateşə tutub. Ukrayna Silahlı Qüvvələri Lugansk ərazisinə 4 dəfə ateş açıb. Ukrayna tərəfinin 120 və 82 mm-lik minatanlardan, qumbaratanlardan və iri çaplı pulemyotlardan ateş açdığı iddia edilir. Kreml vəziyyətin kəskinləşdiyini və bunda Kiyevin günahı olduğunu bildirib. Putinin mətbuat xidmətinin katibi Dmitri Peskov deyib ki, Donbassda vəziyyət hazırda gərginləşir. Kiyevin təmas xəttində təxribatçı hərəkətləri son sütka ərzində güclənib. Qərb ölkələrinin nümayəndələri Ukrayna ordusunun təmas xəttindəki nəhəng potensialı barədə danışmırlar. Son bir sutkadakı təxribatları da əlavə etsək, bu olduqca və olduqca təhlükəli situasiyadır deyə Peskov bildirib. Ukrayna tərəfi isə separatçıların atəş rejimini pozaraq artilleriyanı işə saldığını deyib. Təmas xəttində vəziyyətin pisləşməsi barədə ATƏT müşahidəçiləri də məlumat verib. Ukrayna prezidenti Vladimir Zelenskinin isə sürətli katerlə Azov dənizindən Donbasdakı hərbi əməliyyatlar zonasına yola düşdüyü bildirilib. Xatırladaq ki, ABŞ kəşfiyyatı və Pentagon dəfələrlə Rusiyanın Ukraynaya qarşı iri miqyaslı hərbi əməliyyatlara başlamaq üçün məhz Donbasda vəziyyətin kəskinləşməsinin bəhanə kimi istifadə edəcəyini bildirmişdi. Ermənistan Başnaziri Nikol Paşinyan hökumətin iclasında Ermənistanın yaxın vaxtlarda Azərbaycanla Yeraxs, Culfa, Ordubad, Meğri, Xoradiz dəmir yolunun tikintisinə başlamağa imkan verəcək hüquqi sənəd imzalamağa ümidi olduğunu deyib. O deyib ki, artıq dəmir yolunun Ermənistan hissəsinin tikintisi ilə bağlı konkret işlər görülüb. Başnazir bildirib ki, yaxın gələcəkdə əldə olunan razılaşmalar sənəd şəklində öz əksini tapacaq və proses tam inkişaf etdiriləcək. Paşinyan həmçinin Şimal-Cənub magistralının Sisyan-Kacaran hissəsinin tikintisinə başlamaq üçün şirkətlər üçün tender elan ediləcəyini də bildirib. O deyib ki, əgər siyasi razılaşma olarsa, bu magistral yol Azərbaycan, Ermənistan və Türkiyəni birləşdirə bilər.
Daxili İşlər Nazirliyi və Daxili Qoşunlar üzrə hərbi qulluqçulara da müharibə veteranı adı verilib. Bu barədə məlumat Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yayıb. Nazirlikdən bildirilib ki, Nazirlər Kabineti ilə razılaşdırılmış siyahı əsasında müharibə veteranı adı verilmiş, həmin şəxslərə dair məlumatlar Nazirliyin Zəfər AL sisteminə daxil edilib. Bundan sonra Nazirlik tərəfindən onlara Azərbaycan Prezidentinin aylıq təqaüdü 80 manat təyin edilib. Təqaüd təminatı həmin şəxslərə müraciətləri olmadan, heç bir sənəd təqdim edilmədən e-sistem üzərindən proaktiv qaydada həyata keçirilib. Təyinat 2022-ci ilin 1 yanvarından rəsmiləşdirilib və həmin vaxtdan hesablanaraq ödənilir. Beləliklə, artıq 5 qurumun Dövlət Təhlükəsizliyi Xidməti, Dövlət Sərhəd Xidməti, Ədliyyə Nazirliyi, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti və Daxili İşlər Nazirliyi üzrə Hərbi Qulluqçulara Müharibə Veteranı adı verilərək Prezident təqaüdü təyin edilib. İRS Fondu dünya ölkələrinin 2022-ci il üzrə ənənəvi iqtisadi azadlıq reytingini açıqlayıb. İqtisadi azadlıq göstəricisi 4 həlledici prinsip əsasında formalaşır. Bunlar hüququn aliliyi, dövlət müdaxiləsinin məhdudlaşdırılması, tənzimləmə effektivliyi və azad bazardır. Fondun hesablamasına görə Azərbaycan 61,6 balla 75-ci yerdə orta azad ölkələr siyasında qərarlaşıb. Cənubu Qafqaz ölkələri arasında isə ən yüksək yeri 71,8 balla 26-cı yerdə Gürcüstan tutur, Ermənistan isə 58-ci yerdə qərarlaşıb. İRS-in hesabatına görə ilk yerləri Singapur, İsveçrə, İrlandiya, Yeni Zelandiya, Lüksemburg, Tayvan və Estoniya tutur. İqtisadi azadlığı olmayan ölkələr isə Zimbabwe, Sudan, Kuba, Venezuela, Şimali Koreyadır. Əfqanistan, İraq, Liviya, Liechtenstein, Somali, Suriya və Yemen isə ümumiyyətlə siyahıda yoxdurlar. Azərbaycan nefti bahalaşıb. Məlumatlara görə, Azərbaycanın dünya bazarına çıxararaq satdığı Azeri Light markalı neftin qiyməti 3,2% artaraq 100 dollar 76 sentə satılıb. Bu arada onu diqqətinizə çatıraq ki, Azərbaycanın bu ilki dövlət büdcəsində neftin bir barelinin qiyməti 50 dollardan hesablanır. Və sonda fevralın 18-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi əsəcək. Gecə və səhər bəzi yerlərdə çiskinli yağış yağacaq. Havanın temperaturu gecə 4-7, gündüz 9-12, Bakıda gecə 5-7, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz olacaq. Gecə və səhər duman olacaq. Cənub-qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək, gündüz isə 9-14 dərəcə isti olacaq. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.